Müstəqillik xalqımızın böyük tarixi nailiyyət və milli sərvətidir. İstiqlaliyyət günümüzün ölkəmizdə hər il təntənəli şəkildə bayram edilməsi, Azərbaycan dövlət müstəqilliyinin möhkəm təməli üzərində qurulduğunu və əbədi olduğunu bir daha sübut edir. Tarix dəfələrlə sübut edir ki, müstəqilliyi qoruyub saxlamaq onu qazanmaqdan qat-qat çətindir. Azərbaycan bir əsrdə iki dəfə müstəqillik əldə etmək, özünün suveren dövlətini yaratmaq imkanı qazandı. Təəssüf ki, birinci imkan xarici müdaxilə, daxili çəkişmələr və beynəlxalq təminatın olmaması səbəbindən itirildi. 1918-ci ildə qurulmuş Azərbaycan Xalq Cümhuriyyəti cəmi 23 ay yaşadı. İkinci tarixi imkan bir də 70 il sonra yarandı. Sovet imperiyasının dağılması Azərbaycan xalqına öz milli müstəqilliyini bərpa etmə imkanı verdi. 1991-ci il oktyabrın 8-də Azərbaycan Respublikası Ali Soveti tərəfindən Azərbaycanın istiqlaliyyəti barədə qəbul edilmiş Konstitusiya aktına əsasən həmin tarixdən başlayaraq 30 ildir ki, 18 oktyabr müstəqillik günü kimi qeyd edilir. Ancaq 1991-93-cü illərdə hakimiyyət çəkişmələri müəyyən hadisələr müstəqilliyimizin itirilməsini qaçılmaz edirdi. Belə bir ağır və mürəkkəb dövrdə xalqın təkidi tələbi ilə böyük siyasi təcrübəyə malik olan Heydər Əliyev, ölkə rəhbərliyinə qayıdışı Azərbaycanın dövlət müstəqilliyinin qorunub saxlanmasına və möhkəmlənməsinə xidmət edən başlıca amil oldu. Xalqımızın dahi rəhbəri hakimiyyətə dönüşü ilə Respublikamızın 1920-ci ildəki aqibətinin təkrarlanması təhlükəsini sovuşdurdu. 1993-cü il iyunda parlament sədri, oktyabrında isə prezident seçilən Heydər Əliyev tezliklə ölkədə yaranmış siyasi böhran və hakimiyyət boşluğunun aradan qaldırılmasına nail oldu. Heydər Əliyev ölkəmizi təhlükə və çətinliklərdən qutararaq ardıcıl inkişaf yoluna çıxardı. Ulu Öndər Heydər Əliyevin layiqli davamçısı, ölkə prezidenti Cənab İlham Əliyevin uğurlu siyasəti nəticəsində müstəqilliyimizin siyasi və iqtisadi üstünləri daha da möhkəmləndi. Azərbaycan bütün sahələrdə yüksək sürətlə inkişaf etməsi, dünya dövlətləri arasında öz yerini daha da möhkəmləndirilməsi, siyasi iqtisadi cəhətdən regionun aparıcı dövlətlərdən birinə çevrilməsi reallıq. Qürur hissi ilə vurğulamaq lazımdır ki, Prezident Ali Başkomandan İlham Əliyevin qətiyyətli məqsəd yönlü fəaliyyəti sayəsində 30 ilə yaxın erməni daşnaqlarının işğalı altında olan torpağımız Müzəffər Azərbaycan ordusu tərəfindən geri qaytarılmış, düşmənə döyüşlərdə sarsıcı zərbələr endirmişdir. Bugün Şuşada, Zəngilanda, Füzuldə və digər işğaldan azad olmuş ərazilərdə geniş bərpa və quruculuq işləri aparılır.